rayonlarda, bölgələrdə insan virus yoxmuş kimi hərəkət eləyirlər. Sanki bu virus sadəcə Bakıda və Sumqayıtda var, Lənkəranda var. Yəni, bu belə deyil. Mən dəfələrlə təkrarlamışam. Virus sərhəd tanımır. Hörmətli azərbaycanlılar, virus sərhəd, yaş, sosial bir hansısa təbəqə tanımır. Virus üçün biz sadəcə bir insanıq və virusun yaşaması üçün bizim hüceyrələrimizə ehtiyacı var. Və o bir insandan başqa insana yoluxmaqda davam edir. Həkim olaraq bir şeyi xüsusən qeyd etmək istəyirəm. Bugünkü gündə bizim gördüyümüz COVID pozitiv xəstələrimiz mart və aprel aylarında gördüyümüz xəstələrdən çox-çox fərqlənir. Virusun mutasiyasından biz çox danışmışıq briefinglarda. Bəli, virusun mutasiyası baş verir və baş verməkdə davam edir və bugünkü gündə gördüyümüz xəstəlik daha ağırdır. Demək olar ki, asimptomatik dediyimiz xəstələri çox az görürük və yenə də qeyd edirəm. Bu artıq yaşdan aslı deyil. Biz bugünkü gündə Azərbaycanda öz praktikamızdan danışırıq. Artıq bizim Çin və ya hansısa başqa ölkənin praktikasına ehtiyacımız yoxdur. Özümüz bugün gördüyümüzü sizə deyirik. Çox orta yaşlı və hətta cavan yaşlı xəstələrimizdə çox ciddi fəsadlarla keçən biz respirator xəstəlik görürük, iki tərəfli pnevmoniyalar görürük.